Milli Məclisin sabiq sədri Oqtay Əsədovun həyat yoldaşı Əsədova Zemfir Adil qızı işdən çıxarılıb. Qaynar infonun əldə etdiyi məlumata görə bu barədə Elm və Təhsil Naziri Emin Əmirullayev müvafiq əmr imzalayıb. Zemfira Əsədova 175 nömrəli körpələr evi və uşaq bağçasının müdiri vəzifəsindən azad edilib. Bir müddət əvvəl məktəbə qədər və ümumi təhsil üzrə Dövlət Agentliyi tərəfindən söz gedən bağçada yoxlamalar aparılıb və bəzi pozuntular aşkarlanıb. Zemfira Əsədova yoxlamalardan sonra öz ərzəsi ilə vəzifədən gedib deyə məlumatda qeyd olunur. Söz gedən bağçaya hələlik müdir təyinatı yoxdur.